gəlibsiniz. Allah canınıza sağlıq versin. Nə məqsədə gəlibsiniz. Bu məqsəd mən Allahdan arzu edirəm ki, həmşə xeyir işlər olsun, bu ailədə xeyir iş olsun. Bu məqsədlə güvenən gün, ad günüdür, 80 illiyidir. Mən arzu edirəm ki, 80 illiyidir, 100 illiyidir Allah keçirməyə bizlər nəsib edəsin. Allah canına sağlıq versin. Balalarla barabar, nəvələrlə barabar, bütün əzizlərlə barabar yaxşı olsun. Xoşbəxt günlər keçirir, Allah qismət eləsin. Sizin də Allah canınıza sağlıq versin ki, biz də razılığınızı bildirir ki, gəlib bizi videoya alırsınız, çəkirsiniz bizi, efirə də verə bilərsiniz bunu. Sağ ol, borcunuz var, borcunuz, sağ ol. Allah, həmşə xoşbəxt günlərimizdir. Sağ ol, Allah. Amin. Sağ ol, Allah. Allah hamı mənim kimi qazarmaq qısmasın. Amin. Bir onu yoxdur.
ilə yaşasın. 80 illiyini keçirik. 100 illik keçirməyə da Allah qismət eləsin. Amin, amin. Oğlanlarının canı sağ olsun, balalarının canı sağ olsun, qazançları artıq olsun. Amin. Allah sağlı salmaqda versin. Baxsın, bəzi oğlanlar fəxr eləcək. Sağ olsun. Sağ olsun. Oğlan balaları ki, bunu sevindir. Bunu sevindirir. Allah da bunları sevindirsin. Fay verildi o güneş üzere. Həmişə ümumiyyətlə pulları güləşçilərə verilirdi. Mocid abistüsü var, eqid padarfi. Eqla, mezurla qatıştınız. Bu sözü istəri. Sağ olsun. Alqışlar nədiyəndə Allah canlarını sağ olasın. Var olsun. Bir getirirəm. Didi didi madlu beli var. Çeri satın eli. Sid var. Çeri. Dinar. Hörmətli qonaqlar, hamınız xoş gəlib, safa gətiribsiniz. Hamınızın arzularını çini olsun. Bugün mən Lələmin 80 illik bu yübləyə hamınıza xoş gəldin deyirəm. Bir daha bu mənim arzum idi ki, bugünkü gün yerinə yetir. Allahdan çox razıyam bugünkü gündə belə gözəl, siz kimi gözəl insanlarla. Əlaxsus bir gün içində də Qaliqo gəldi, çatdı, xoş gəlib, safa gətirib. Mən bir daha hər birinizə gözəl günlərdə yev içmək, bu gözəl günləri sizin üçün arzulayıram. Gün o gün olsun, hamınızın
arzımız Çin olsun, Muraz usta olan balalar Muraz'da çatsın. Hamınız hoş gelirsiniz, safa getirirsiniz. Sağlı, sollu, hamı Allah Teala can sağlığı, hoşbaxtlığı versin. Bu kişilerimiz sağ olsun, ferman başta olmakla. Hamınıza həmişə toylarda, təbii ki həmişə toylarda, siz həmişə toylarda olasınız. Камарджус, Чонистумревс, вот четвертый, воздухут я взял и карту от Армла Барогу, Магра, чудо-чудо, формус 20%. Это не вас, только не Москва. Как это вот, карты он халк сада, Азербайджан халк, уртверты вас Камарджус. Как и вас Камарджус, да он нам не раз Камарджус. Абонент. Söz verilir elimizin aksakalı. Həsən müəllimə Allah sizə ömür versin, can sağlığı. Neçə belə məclislərimizin tam atası, afarıcı olasız. Necə əvvəlki kimi, indi də, indən sonra bir 20-30 ildə. Bilirəm, siz təkəm verin mən də gözünüzdə. Əziz dostlar, hörmətli qonaqlar, çox xoş gündür ki bizim qohumun, elimizin əzizi, xeyrimizin, şəhərimizin sahibi Süleymanın 80 illiyidir, yəni 80 yaş yaşıydı. Belə bir adama 80 yaş çox azdır. Arzu edirəm, yarabbi, 100 illiyini keçirmək, hamıya qutma burada olanların ömür və xayələsin, yarabbi. Sağ ol, ay Süleyman, nazlar, şey, aydan, balalarımla. Elimizlə, sizlə fəhr edirik biz. Xoşbaxt olun, yarım. Mən söz verəcəm ki, fərmana elimizin yaraşığı, bəzəyi, elimizin urvatı. Sağ ol, aferin, ağrım. Sağ ol, Həsən müəllim. Təbii ki, sizə çox əziyyət verməliyik. Hala bir aksakal sözünə ehtiyacımız var, sizlə bölüşərik. Biz açıqlarım. Mövzu axşamı olduğu üçün hər birinizə əməkdən axşamınız qeyb olsun demək istəyirik. Hörmətli qonaqlar, mehriban insanlar, əziz qohumlar, istəhli insanlar, hər birinizi Baba Süleymanın bu gözəl günündə xoş gördük, səfalar görüşdük. Təbii ki, biz bilirik, bu günü biz düz 80 ildir gözləyirdik. Təbii ki, Süleyman baba yaşında burada insanlar azdır, ancaq biz də sizinlə bağlı bu gözəl günü. Var insanlar, görürsən, 80-i var, 100-ü var, yəni 15 yaşında uşaq kimi ağlıdadır. Amma Süleyman baba bugün tək elimizin yox, xalqımızın aqsaqqalıdır, xalqımızın hörmətlisidir. Bugün əgər bu sözün özünü təsdiq eləməsəydi, bir belə qohum qardaş babanın görüşünə təbii ki, söhb münasibətlə gələdi. Hamı gəlir, hamı ürəyində böyük təbrik var, hətta Gürcü qonaqlarımız var burada. Böyük ürəyində təbrikə gəlir, orada xoş gəldiniz deyirik. Bugün gözəl gündür, əvəzsiz gündür, hər birimiz üçün. İlk öncə istərdik ki, hər birimizin adımızdan aqsaqqalımızı, elimizin, obamızın, böyük sənətkarını, böyük aqsaqqalını ürəkdən təbrik edək. Mən həməsə siz də bilərəm, sən də bilərəm, yezdə də bilərəm, baba da bilərəm, ancaq
siz sözü biraz adamı uzaklaştırır. Hele seni özlerden tebrik ederim. Sözün hakkı mənasında aksakal bel olan. Siz lazım olanda alçağın üstünden, gündürün altından keçmişsiniz ki sülh əmin amanlıq olsun deyə. Xalqımızda, elimizdə, elatımızda bu məqamlar qorulsun deyə hər şeyə sinə gəlmişsiniz. Siz tək bir tərəfli sənətkar yox, ümumiyyətlə siz anadan sənətkar doğulmuşsunuz, varlasınız, sizi rəhdən təbrik edirik. Hörmətli qonaqlar, hamı da bilir ki, bugün Süleyman babanın 80 illik yaş dönümüdür, doğum günüdür. Hamımız deyək ki, ürəkdən təbrik edək. Birinci növbədə uzun-uzun ömür, can sağlığı. Biz sizə deyə bilmərik ki, indiyənə kimi nə xoşbəxtliklər görürsünüz, siz hamısına nail olmuşsunuz. Ən azından ömrünüzün ixtiyar yaşında indən sonra bəzi çatmadığınız gözəllik varsa da, can sağlığı varsa da ona heç vaxt əliniz əsirət qalmasın. Sizi rəhdən təbrik edirik. Və əzlərim, bugün bu gözəl gün elə belə ərsiyə gəlmədi ki, bunun əziyyətini çəkən Süleyman babanın balalarına mən can sağlığı deyirəm. Vaqif, çox da uzaqlaşma qardaş. İndi öz sağlığımızda başqa cür tərifələr olacaq inşallah. Və yenə təbrik edirik. 100 yaşasın. Kim bu günü görmək istəyir, Allah onlara da nəsib eləsin. Var olsunlar. Qadir Hüseyin olsun, bu yapalım. Tükəni qeymət sıfır edin, tükəni qayıq harin. İmid umrum, şöyün uçku ara var. Rav denir, cəlizad ya. Ay şöyün, osnadi, suay bana. Sakın atılışın, hak yüzü dolaz. Oğur, göz yer, oğur. İmid umrum, qeymət umrum. Şöyün evde de var. Şöyün osnadi, kız yubilyari, yubilyari. Tükatırım, erti sakit, erti. Marlı şöyün ki yarar şu. Böyle ne? Eget halk yarıyorum. Unda da mosla. Zogu şor sarı, zogu sarı zogu beri tarı. Eseriz unda da mosla. Çamur teli musunuz? Bir de niye yiyoruz? Mono başı. Sakat öyle şu da boyu boz. Örtüsü boz. Kartülü cidu bana. Süleyman. Baba. İyi boz. Tamiz. İnstrümenti. Logor bunda. Marlı Süleyman diye. Sağ ol. Hərəkətən də şeylərdə görüşünə çatıra bilməliyik. Cəmal mən buradan, Hüseyin Qıraş buradan, inşallah bəzi şeylərdə olan siz çəkdirsiniz. Bir Süleyman baba haftadır. Çünki bu xatirə gündür, gözəl gündür. Ona görə də bir xatirələr haftadır, bir mənim okuyar. Xatirələr! Xatirələr! Hatireler, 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 hoş bakış.
yaşasın. Sakin sakin güzel güzel. Başla başla. Ha bizim bir daha konağımız geldi. Cimşir bendim geldi. Ona da hoş geldin de. Var olsun. Hadi sen dostum burada. Şöyle biz el oldu bir de. Espira burada. O bir de. Tüm şey. Ve. Hasan Mellem, söz sizindi, buyurun. Vallahi sevincimizin haddi hududu yoktu. Aşkım sağ ol. Böyle dedim. Sen yaşlısın ki, gel sen yaş nedir? Bir gün ağırlığıyla. Burada memfikirler ama sakallar eyleşirdi. Değil canlı eylesin aya hükmü veren zamandı. Gözden düşüp sanına çıkma yamandı. Ay yoldaşlar, ay kardeşler amandı. İncitmeyin, köyle yolculuğun ha. Ağrıyanda özü doğur özünden, yaş elenir, gem süzülür gözünden. Uşak gibi değil lan uşağın da sözünden. Tez tutulur, tez daralır kocalar. Kocaların hatırına değmeyen, çalışır. Kim kocaları hürmet edilse bil onun da hürmet olacaktı. Hem de öz hürmetini artıracaktı. Nece değerler. Elimizin güzel Allah rahmet eylesin. Lomla sıracık kocalar hakkında bir şehir var. Değer dedim körür, çavallığa güvenme. Eyecek kendini bel kocalanda. Derdin varsa belesinde gireyle, tutular ağzında dil kocalanda. Ötmez meclislerde nesihet sözü, eşitmez kulağın, kör görer gözüm. Gedenmez, gelenmez, aksayar bizim. Olmadan tutacak yer kocalanda. Eğer nebelerin payılmağa gelenler. Mal mülkünü baka baka bölerler. Dillenende lağa koş, gülerler.
Derler başka Kürkoz olanda. Allah Teala hamle yüksek, uzun ömür, can sağlık. Ey sile canını bitirmeserler, hilale dönecekler bu nedenle. Bilmiyorum nedendir sağlık nezerden, itirip ahtar mı el kocalanda. Ama bizim el Süleyman amca başta tutun. Sağ ol Aysin'e, ömrümüzün olsun. Öz ailenle, hayat yoldaşınla, ballarınla, nevelerinle, bütün arzuların Çin olsun. Elinize burada oturup bütün aksaklıları hamdını arzuluyla bir yerim. Sağ ol Aysin. Çok sağ ol Hasan Merlim. Yine de Süleyman Baba'nın tam adalı altında El Uzun Obamızın bütün aksakallarının sağlığı olsun. Samballı, urlattı kişilerin sağlığı olsun. El Baba'nın doğrudan da kaygısını, eziyetini yüreğinde, kalbinde, gözünde gezdiren elimizin aksakallarının sağlığı olsun. El o cümleden burada aksakallar eyleşir. Ben isterim bile Cemal Merlim'le başlamış bir hayır dua alak. Hamımız hayır duamızı ile inşallah. Her sözde, söhbette bir hayır dua var. Bunu Allah'ın aminle vaktine düşer. İnşallah. Hürmetli yoldaşlar, Süleyman Kaloğlu'yu size tanıtmaya ihtiyaç yok. Bu kişi bütün ömrünü, hayatını Elin Oba'nın yakşı işine, Feyrikak işine nasip ediyor. Süleyman Kaloğlu'nun sayesi neticesinde nece nece gençler pis yoldan doğru yolu kaydırıyor. Pis emellerden el çekiyor. Bunun ümumi tercüme-i hali. Ama Süleyman kişinin bizim Elin Oba'nın gençlerinin idmana yakından bağlanmasında büyük rolü var. Eğer Şaban, Diya, öbürler meşgul ettirirse, bunun o zurnası ortaya çıkmasa esemlerim, gayri mümkündür. Evveller pul vermirlerdi. 20 yıl bu kişiyi ben bir sağ olan bir kayışa çağırmışım. Bütün rayonu meclisten bir yolu sağlık. Canın sağ olsun, ömrün uzun olsun. Kalbinde, yüreğinde ne isteği arzu varsa balalarınla, nevelerinle, Şefika bacımla birlikte olaya gitmiş olasın. Çok sağ ol. Koşmakta yazılıyorum sana, can sağlığı yazılıyorum. Buyur. Hürmetli kardeşler, ne deyabilere, böyle güzel adama. Sağ ol izle. Şefika bacımdan sana Allah yüreğin isteyen boyu ömür vermiş olsun. Sen elimizde elə xeyirdə, şəhərdə hər yeri yaraşırsan. Bu kətdə o boyda zəhmətin var ki, sadalamaqla qutarmaz. Haraya gitsək, toyda toy yeri var, obisi məclisdə, özünün xəttin, nəsli xəttin var. Ham üçün zəhmətin var, sənin zəhmətini itirən adamın zəhmətidir. Elə də bütün şənliklərimizin hamısında, təkcə qabalda yox, qonşu rayonlarda, qonşu kətlərdə, bax, bu cəmaatın hamısı sən olsun öz başına balet eləmir. Sən öz dəst xəttin qoyursan, Allah öz həyat yoldaşından bara var, ürək istəyən boyda ömür verirsin. Öz balalarınla, öz ailəyinlə, öz dünyanın, arzuların için olsun, nə istəsən onu çatmış ol. Sağ ol. Məqov rəbom, qədili qostxənim, obrcan əbə cəmiyor ocaq şey. Dres, şüveni, Süleymanas, Ziyas İsari, Dabade Bistre, Otmosin Sıkıba. Gömert Vakınas, Ram Deniz, Kasi Surs, Mak Deniz, Hiç Sosyal Mokses, Gömert Vakınas. Tükhan Samadlı ve Varuk Dağı Paset, Dabak Veli Kavgasiz, Dreyvanın Yubileyzi. Es Kasi Mavido, Gabal Şigiyara. Gabal Şimavido, İm Muzik İsimit Giyara, Ay, Suha Sakme Bitsavs, Suha Helova Savs, İm Helova Savs, Ben konu nişan var, Züllak şeylerini, Amsofiz, böyle sabitlemişim. Şey. Aserom, eskası, Mardo Kabal Şikiyara, Amsivişiz, Garetas, böyle için olsun. Da zaten kaygası ya, Amis Patvi Semat, ben kopuru bir de akıllı bile, ben kopuru bir de akıllı. Gavun Marcos, Gargat İkal, Ben Nirat, Vela Feri, İgos, Şeni, Gremosu, Agebuni, Skoyra Başı, Rats Adamyans, Cildeba, Skoyra Başı, Vela Feri, Kondes, İsetirom, Tverro Vosku'na, sağ olun. Yok, sağ ol.
Təbii ki, bu gün Cəmal müəllimə və İsmail müəllimə söz verməkdə məqsədimiz o idi ki, bunlar çiğin-çiğinə-çiğin illərdir çalışıblar və Süleyman babi əhatə edən ağsaqqallarımız var. İlərləyən dəqiqələrdə onların söz verəcəyi, onların da xeyir duasını inşallah işləyəcəyik. Və Rasimlə birlikdə bir mahnı da oxuyaq. Mahnı da bilərlərdir ki, yaşa mənim xalqım. Mən də təbrik edirəm Süleyman İznan. Günü gün olsun ki, 100 yaşını qeyd edək. Sən həqiqətən el ağsaqqalsan, Allah səni qorusun. Və sizin kimi ağsaqqalları bu elimizdən, obamızdan Allah Teala əksik eləməsin. Həmişə belə dimdik olasınız. Nə ki, elimizdə, obamızda həmişə məsləhət verirsiniz. Hər kəsə həmişə belə möhkəm, sağlam olasınız deyirik. Bir daha can sağlar diliyorum sizə. Thank you.
Bir elin, bir obanın eğer geleceği düzgün görmeyen aksakalı abi şey yoksa da o elin yazık gününe gelecek nesildir. Bugün biz minnettarız. Biz böyle kişilerden terbiye almışız. Böyle kişilerin himayesi altında böyle boyu başa çatmışız. Cemal Bey'im, sizi Allah korusun. Sizlerin karşısında bu mikrofonla danışmak, Hasan Bey'in yanında danışmak öyle de hasat değil. Sizin o verdiğiniz terim terbiyeler, sizin bize bugün için verdiğiniz öğüt nesiyattir ki, biz sizlerin yanında canla, yüreğle, kalbla, öz rəh sözlərimizi bu mikrofonla, bu səs ucalarla xalqımıza çatdıra bilirik. Biz sizlərə borçluyuq. Bu günümüz üçün, gələcəyimiz üçün elimizin obamızın aqsaqqallarına borçluyuq. Var olsun elimizin obamızın bütün dəyəri insanları, aqsaqqallar, burada analarımız oturur, analar, bacıları var olsunlar. Və neçə gündür Süleyman babanın əziyyətini çəkər. Belə deyək ki, bir başqa gün fikirləşmişdik. Bey taktığında Şarika bacıyla bir yerde oturduk diye Vakıf demiş ki sağlıkçı da lalem diyor, daim diyor. Neyse diyor, dedi yok, ben burada oturup hamza bir yerde bak diyor. Böyle hayır dua vermek için Ümmet Aksakal'a söz veririm, atama söz veririm, onda hayır duasını. Neçen gündür bu gün için doğrudan o kişiden böyle bir sevinç yaşıyor ki benim yeznemim, ruhumun, dostumun güzel abimdir. Ve Sırabil olarak hamız sözümüz verecek inşallah. Sağ olun, minnettarım hamızdan. Allah canınıza sağlık versin. Bugün Süleyman'ın, bizim yeznemizin, el sənətkarının sevincinin həddi hüddü yoxdur ve öz evlatlarının gözleri aydın olsun, onlara göz aydınlığımı veririm ki, zähmet çektiler, atalarını bugünkü gündə sevindirirler. Allah da onları sevindirmiş olsun. Ata, anne ne kadar evlat sevindirse o kadar da onun başı hem burada hem de o dünyada ucu olur. Sağ olun, var olun. Tebrik ederim senin 80 illiğini ve Allah Teala 100 illi gene kısmet eylesin, gene nasip eylesin. Bütün kovun kardeşliği bir yerde tentenalı yola salmağa. Sağ ol, var. Sen sayende bütün hamya 80 yok, 100 iller Allah bahş etmiş olsun. Sağ olun, var olun. Sağ olun. Hörmətli yoldaşlar, bir Süleymanın ad günü olmağını vaxtlayarak birinci növbədə ailəsi sevinir. Ondan sonra dört kəndin hamısı sevinir. Ey sənətkarıdır. Bunun sevinci hamımız biz gelmişik bunu bugünkü günü qeyd eləməyə. Sağ olsun, yaşasın. Her süfrədə, her yerdə adı çəkilir, özünün hörmətli, mərfəti adımla yaşasın. Bu necə deyirlər, nəvələri ondan dərs almış olsun, davam etmiş olsun bu sənətkar sənətini. Sağ olun, var olun. Kardeşim Süleyman'ın 80 yılına Allah ömrünü eylesin. Çok yakın. O yakın mı? Allah ömrünü eylesin. Çok yakın. İçinde, gününde, her gün kendini için öz zehmetini harc eledim. En için arayan insandır. Allah insan sen yolundan yüzüleyen çaktırmış olsun. Ömrün olsun, çok sağ olsun, çok razıyam. Sağ olsun. Kırlana çırla. Allah sana 100 yıl, 121 yıl versin. Hemen şey böyle sizin yaşama ağırlarından yüzüleyen çaktırmış olsun. Sağ olsun.
Sağ ol, var ol. Ben de diyorum emme, 100-120 yaşama Allah kısmet eylesin. Can sağlığı olsun, ömür uzun olsun. Sağlık sağlık olsun. Hemşe dünya düzen olursun. Kendimizi bile sakalımız. Sağ olsun, var olsun. Çok sağ olun, var olun aksakallar. Eklemadım sen dostum bunu. Ay Süleymancı'ya Rogor Akal Gazı'na çağırız. Biz tabi tabi yanarı. Emiş Ameyalı Sufırgı ya, Şavika Beyda. Kargı çöylü, daha mama çeviz daha. Tıkıya da kalmaya, Süleymancı kız aşağıda. Rotsa Minis, Cido Maşı, Kaç Yarım Ovi'da. Kız aşağıya, el ödemiz, el ödemiz kaç satarı, kaç satarı. Kaç başı, aşı bu, sakşı, arzı dağız. Kayı kade, sayı, şabı kade de. Ne güzel kız değil mi? Aşağı ne güzel de bak, değil mi? Kim sektir sen de ne? Ben seni tebrik ederim. Gözün aydın olsun. Ve hemen de bacardığım kadar bu Süleyman babanın dostlarına başa saldım ki onun çalan kalmadığında özünü feres etti öyle ha. Öyle bak tehli bacım var benim, o da onu saklayın diyor ama güneşten gelene kimse her girip yatmıyor. Birden kişi oraya buraya gider, aa bizi yıkıldı. Onun böyle çalan kalmasında senin de eziyetin büyüktü. Allah senin canını sağ eylesin, vallahi. Günü gün olsun, bak burada olan bütün kohumlar sıradan eksilmemen şartlar inşallah. Sizlerin 100 illik o yübileyinde hükümetin de büyük padarkası var. Her şeyle babalardan bu kişiyi yakışı yaşadın. 100 yıl tamam olanda sizin centerinde kuartere. Sen bir otak yani kuartere ekliyorum. Asit zelir o ekliyorum. Süleyman Zeyit. Şimdi Hüseyin Hanım dedi şarkı bazen sağlık olan vakti. Size her ikiniz Allah ömür versin. Var olun. Değer er arvadın tacıdır. Arvad ise erin turacıdır. Süleyman tac ise Şefika onun turacıdır. Her bir kişinin arvad yaşadır. Bu böyle dayanılmaz farktır ha. Ne arzulurum ayana size. İnden sonra da ne gider üyenizdir o gider yaşar. Mehriban olur. Can ha can olur. Bak onu arzuluyorum. Değer ben ne eylerim o burayı? Yok arzusu yok bileği. Bacarmırsan o sevmeyi, demek o hiç ürek değil, benim için de gerek değil. Ürek odur daim yana, mod püsküre kal oğlana, bacarmır mı koy da yana. Yoksa o hiç ürek değil, benim için de gerek değil. Şefik'inle beraber bak burada yaşayan bütün analar, bazılar, kadınların üst tuturam. Senin ben yardımın bile bir kelamı var. Değer bana sevgilim diyen, gözlerimde ışığım ağzımda dilim diyen, gez de, oyna da, gül de, demirem ki lal da ya. Ancak berke düşende, kaya kimi sal da ya. Budur sözümün canı, tufan kokta laklama. Er kimi saklasan beni, tez göçsen de dünyada hiç yaşımı da saklama. İndi kokşa, nezizde, peşman olup sonradan devrimi kucaklama. Allah onu etkisi kısmet elemesin yarabbim. Ne görevim var, can var, yaşamak var, can ha can olun birbirinde. Bak onu arzuluyordum. Bir de hamza ben bunu arzuluyordum. Herkes yarımçık kalmasın hayatta. Ben dedim kişinin yaşadığı arma. Başımız ucu olsun. Ne arzularınız var kin olsun. Bir eksili meyvuk vardı. Ben kağa aşırdı. Sen Allah dur yanına yavaşça yavaşça. Oynama yok öyle bir gel mikrofonda sen çeker ondan sonra gel otur. Bak görür. Yok yok gel. Özel baran gibi duruşum var, çeyran gibi bakışım var, nazlı nazlı yeğişim var. Görün ne güzel yeğişim. Ay şimdi kurban olun, değer görün. Ben de aksayacağım, değil mi? Ne olur? Ya aksanır, prosta. Süleyman yezeme naz yerim biraz. Ben bak demedim, nazlı nazlı yerişim var.
necə su axıb gedən kimi boğan bir yerə düşən deyir Aysuri. Həm yaşımız var, bir gün qızılacaq, bir səbələ, həm də bu vaxt göz işini dəyəcək. Bir rəqsə batacaq Aysuri. Şimdi Ensem benim, bak bu cavan beyimizi, gelimizi de erke dinlendi. Allah bir beni çok görmesin, var olasınız. Neçi illerdir əziyyət çəkmişsiniz, balalar büyütmüşsünüz, nəvələr büyütmüşsünüz, nəticələr büyüdürsünüz. Günü gün olsun, digərindən sonra olan bütün arzularınız Çin olsun, ömrünüzə ömür calansın, günü gün olsun, hemen dediğimiz o 100 yaşta da sizi bile yan yana görək, bilən arzularınızı şirin mehriban bölüşə biləsiniz. İndi sən bu gələn qonaqlarımıza heç nə demədin. İlham Bey, xoş gəldin, öz dilinlə deyilin, bir usta dilinlə. Bacım, nişanlığa nə arzulursan? Can sağ ol. Maşallah. Balaların üstünə əksik olmasın. Amin, amin, amin. Şirin olun, mehriban olun. İndi bütün doğmalarımızı da rəqsə dəvət edəcəyik, təbii ki. Kim? Dedi, dedi, dedi. Vaqif dəndə deyirdim, yəndə deyirdim. Maşallah.
bacılarınıza, kız gelinlerinize arzulayacağım bunu. Yani can hacanlı mihirbançılar. Sağ olun efendim. Çok sağ olasın benim, var başlarız. Yine ev günler, cümlah günlerimiz olsun. Var olun. Değil. Ömür imtihandır. Bilin, bilin ay dostlar. Vallahi gəziyə heç kimin başı dəyməsin. Məni ağlatsa Rüşal ağlatsın. Gözəl günlər ağlatsın. Gözün kədər yaşı üzə dəyməsin. Arsızlıq elif gülməyə nə var? Ömrün sonunu bilməyə nə var? Billah mərdin gülləsindən ölməyə nə var? Kişiyə namərdin daşı dəyməsin. Bəhnəni ağlasın bir el gözəli. Çünki daşa dəyib eşki nəzəli. Qoy məni doğrasın bir loğman əli. Amandır, amandır yaramıza daşı dəyməsin. Allah qorusun xalqımızı, elimizi, obamızı. Gözəl günlər bizim olsun. Və təbii ki, gördünüz, Müsalə xanım da gəldi. Biraz üzrün səbəbdən gecikdi, qonaqlar var deyir. İnşallah onun da bir sağlıqdan sonra səsini dinləyəcək. Və bizim qiyə qardaşımız bəyət bir manus dədi. Ağ oturaq, o rükür əməkdik, artıq sonra. Çevogogo Sidan şəmə prelilo Rəndən cədən Şəni dəşki dam suari Cadi cadi gizəb istədi qosriya Şəni bədi çəbi bədi sadare Cadi cadi gizəb istədi qosriya Şəni bədi Çemi beni sadare Sadi sadi güzel istedi dosya Şeni beni çemi beni sadare Biz bunu dinlediğe Deli deli dalasan Şergin şergin kalbe dalasan Deli hom deli ade dalasan Şergin şergin kalbe dalasan Deli deli dalasan Şergin şergin kalbe dalasan Deli deli dalasan Şergin şergin kalbe dalasan Süleyman'ın balalarının şerefine, daha doğrusu varkın simasına, bidatinin, kızların şerefine, nevelerinin şerefine, neticelerinin şerefine, günah yolu köçülerinin de yüz illiğinde köçüler değeri. Allah hamdıza can sağlığı versin. Ben karşı ederim, ay vakit yakın geldiğini görüp.
qabal böyük yeridir. Şəxsən sənə sağlığın olsun, Ayvar. Vidarinin sağlığı olsun, bazıların sağlığı olsun, bazı uşaqların. Hamısına, hamısına can sağlığı. Deyir, hana gedirəm, qulağım səsdə. Deyirlər, haradadır yolu qabalın. Qonağa mehriban hörmət, izzəti söylənir dillərdən eli qabalın. Çoxdur ibadətin Allah yolunda. Məhəbbət siması vardır dilində. Yoxsulluq, qahatlıq, arzlıq ilində. Saxladın aləmi eli qabalın. Əkirlər tərəvəz, tez gəlir ələ. Yükləyib maşını salırlar yola. Xarkov, Moskva, Voronej, Tula. Daşınır hər yana malı qabalın. Necə dəyirlər? Bir yanı qalmız dəyəm, bir yanı səhra, dara düşənlərə gedirlər çara. Bayram şehirlərin düşsün dillərə, hazırda xoş keçir halı qabalı. Şehir, bayram müəllimində, Allah ona rəhmət eləsin, uzun tala dünyasını dəyişib. Çox belə məzmunlu şehir, ha qabal haqqında. Sağ ol Ayvan, bizim ağa olsun ki, oradan bunu gəlmətən, gəl məzmun təşkil eləmişsiniz. Nə arzularım var, kin olsun, elinizin qardaşına, bazılarına artır yardım mən bunu. Yarabbim, bir gözəl şehir dediyim. Yenə həsrətindən yandım a dağlar, kuzeydən bir ovuçluğa qar göndər. Quzu qulaq şorvası yarpız dolmasa, cincilim kədəsi qulan çıxar göndər. Qoy pendirinə təndir lavaşı, yarmanın xaşını mərişdə qaşı, ağzının dadını der nə bilir naşı, qatığı miskanda müzdü çal göndər. Alsın qanadına məni yer atı, dolanım yaylağı, gəzim el atı, kəkotu, əvəli, sətəlcim otu, könlüm nə istəsə səndə var göndər. Göy otun üstünə sərin xalçanı, soğuk ayran içməyə doldur dolçanı, qurutdan, bəhməzdən bağlı xonçanı, qarışdır, qaymağa təzə şor göndər. Bəl, qabar, belə qabar. Dağları, daşları, suları, hər bir şey. İndi sözü var, öbürü görür, bizi təbrik edin. Sağ ol, əmin. Söz verdiyinə görə çox sağ ol. Allah canını dəyməsin, Allah sana 100 il ömür versin. Biraz azal səsini. Mən sizə də gözəl günlər arzu edəm. Sən də əmimsən, atam yerdəsən. Allah sana 100 il ömür versin. Çox sağ ol, söz verdiyinə görə. Bir daha hörmətli qonaqlar, bir daha xoş gəlibsiniz. Vidoşun adına da deyirəm, öz adımla da, bazılarımız adına da, ailəmizin adına. Öz həyat öz, siz kimi deyirəm da, mən qorxuram, mən bir dənə həyat olasın. Onun adına da xoş gəldiniz deyirəm, Allah can sağlığı versin. Sözü deməmişdən, qoy elimizin, obamızın sağlığı olsun. Rəhməti Zənufa Yaqun bir kəlməsində mən deyəcəm. Deyir, ey gözəl məmləkət, ey gözəl diyar. Demə ki, yolumu azıf gəlmişəm. Alnıma nə yazıb, Allahım yazıb. Mən öz dastanımı yazıb gəlmişəm. Mən buradayam, mənim yarım oradadır. Köşüm, şəhlərim, tağım oradadır. Buz qulaqlı qayalarım oradadır. Damlayam, qayandan sıxıb gəlmişəm. Özüm bil, özgə bildirmə məni. Ağlıda, ağlıda güldürmə məni. Sən Allah qürbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm. Qoy vətənimizin sağ olsun. Zənfan Yaqvallar rəhmət eləsin, elimizin obamızın sağ olsun. Bir daha mən sizə xoş gəldin deyirəm, lələmi yenə də təbrik edirəm. Sağ olsun, videoşlama paydaşıqı verdi ki, təkəm verdilər ki, hə, deyirsən, eləməlisən da. Ma deyirlər, mağa eləməzdin. Tərənə yengəm deyir, mağa eləməzdin. Deyirəm, sən 80 yaşında eləməsəm kişi deyirəm. 80 yaşında, sənə bundan yekəm. 500 nəfəri adını eləmişsən kişi deyirəm. Bana deyirlər, özünü darcılırsan. Nəfərin var, haqqa. Pul mənim deyilmiyim. Yaşa sərsənədir. Allah can sağ versin. Zarafat olsa, amma lələm büyünə kimi bu yaşa çatıb. Hələ də mən qocalmışam, mən zurnuyu tərk elədim. 10 ildir daha toylara da getirirəm. Amma kişi dalbadal dünən də gəldilər, toy zəqacı verdilər. Büyün də, bax, belə gözəl toydu yox. Sağ ol, sağ ol, aylə. Allah can sağ versin. Öz birinci arvadından qoşa qaldı. Allah can sağlığı versin. Sağ ol, Medu, sən də Allah can sağlığı versin. Bir kəlmə sənə xoş gəldin, bəs. Can sağlığı, özür dilərim. Sağ ol.
İndi isə Sağ ol Vagif. Çamaz. Ay şöyle Valigo. Git kresko. Es vida vitalas. Ne olur? Git oğlum. Otur otur. Baba ben seni çok sevdim. Sen sen Allah'tan çamaz çamaz. Her şeyde gene süper. Git kresko. Çamaz yer değil bu. Başım bakarsın ki bak asız yer. Valigo. Git o agresiye. Özde duyayım, duyayım abi. Sen ben bir söz dedim. Mühim dedim o sözü. Değil, lelemi diye birinci arvadı. Ver bak, birinci bakımcı değil. Karabağla beli ya. Biz sizi şimdi öğretiyoruz. Beş altı. Ben bu cemaatin yanına söz demişim. Bir de bizim kökümüzden, nesilimizden Karabağlara kız benim duydum. Dediniz ne? Karabağlar götürüp kaçacaklar. Yani Zerefattı, kösün lezzeti cönge sonucu. Tamam, tamam. Büyük bir yerden olmak lazımdı, kararı sağ ol. Yok hayır, şahner bim de aksir, cizim de, cizim de aksir. Onun için ne diyelim, dur. İndi ise bazılarını çağır. Gözel reksiyle burada balalarla para var. Gülkar bacım var dedi. Ay Gülkar gelersin. Şerge bacım var dedi. Ay Şerge bacım. Gel yakın gelin, gel. Ay Saadet, diyeceğiz, sen de orada tutursan. Hani terane? Orada tabii ki neveler de gelecek, neveler de gören, sizin ballarınız gören. Evrona da buradan salamlar söylüyoruz, gelin balamıza da, orada nevene de. Sizler de tebrik eyler, sizler de göz aydın olsun. Söyün yazdım görürüm. Ben davet edeceğim beraberimize yakın geleceğim. Fikir yazdım yoktur burada. Alim buradadır, gelinim buradadır. Söyün yazdım gel karşı ile siz de gelin yakın gelin. Çünkü ben sizi birbirinizden ayırmanım artık. Bir güzel gündü. Peki de her birinize biz mürek olsun göz ayırmanım. Allah'tan o kadar güzel dediniz ki. Erham dedi. Ben de can sağlığa sürüyorum. Allah'a emin olasın. Allah da o bir nefsin bir çözüm alsak kaldı. Yerinizde o babası alsak. Allah sizi nesil emesin. Böyle bir Allah sizi emesin. Allah can sağlığı etsin. Yüz yıl içerisinde Allah tartışma etsin. Amin, valla amin deyelim. Her bizden tevakkül, teresmeden, sabırla, temkinle bu güzel meclisi daha da şenlendirir. Yani umut kişi olmasın. Burada siyaha yok, bir şey yok. Yani toyda ki de benim adıma siyahını hiç çekilmez. Bir sadece o yübre gündü. Yüreğimiz ne istiyor o sözler diyecek? Ve Vagif, size bir daha diye de bazıları da Allah canı sağlık versin. Bir ata, bir ana, evlat tarafından yarıdısa da, evlat tarafından yüreği sevindiyse de, o atanın yaşamağına, yakış yaşamağına zaval yoktu. Allah sizler ömür versin, can sağlık versin. Ve gün o gün olur, bir neçe yıl önce, Ümmet dayına ben de 60 yıllık yübile eylemişim. Güle güle olsun 70'e yakınlaşır. Onunla biz de bile sizleri de çağırarak gürbetten gelesiniz. Allah her birinize can sağlığı versin. Ben de sizlere Allah korusa reks meydana davet eylemişim. Müsaade Hanım yakınlaşır. Müsaade Hanım yakınlaşır. Tebriklerini çatıracak. Burada bir tane Deccal var. Baba mı? Baba. Ben kimim?
Merhaba Mel baba bana. Korzili baba, toy baba. Şimdi bir güzel ağzını yana çevir, gözümü oyun. Sağ olsun. Valla ben ama telefon edince geldi. Eşe çıktım, beni bir cehennem değişik bereket hakkı. Sağ olsun halim. Allah can sağlığı versin. O boyu kanserine var içeride, bura cennettir. Hatta bir 5 saat içeri gitmiyor. Burada oturak, eşi valla yaman istedi. Gel sana yakınlar. Ben Süleyman Baba'ya tabiçlerini çatırımdan sonra bu güzel insanlar için mahmut yap. İnşallah salamlayıram her bir qonaqlarınızı. Böyüklərimizə uzun ömür, can sağlarınız eləyirəm. Allah sizi kimi aqsaqqalları, böyükləri elinizdən, başınızın üzərindən əksik etməsin. Hoş gördüm hamınız əzizlərim. Salamlayıram hər birinizi. Böyüklər hər zaman başımızın tacı olublar, başımızın tacısınız. Hər birinizə ayrı-ayrı böyük hörmətimiz var, xətirinizi istəyib gəlmişik. Hər birinizə bu gözəl anı, gözəl günü yaşamaq nəsib olsun inşallah. Günlər o gün olsun, sizlərin də 80-90 100 illiyinizi keçirmək qeyd olsun. Burada əyləşən ana bacılarla birlikdə, böyüklərlə birlikdə çox sağ olun, təbrik eləyirəm. Allah ömür versin hər birinizə. Sizə kimi evlatlar da var olsunlar inşallah. Çox sağ olun, sizlərə gözəl sözlərə, işli nasibətə görə. Və bugün şəxsən mənim telefonuma da, Vaqif qardaşım telefonuna da Almatı şəhərindən zəng gəlmişdi. Nəzakət bacımı salamlayırıq buradan. Təbii ki, onlar istəyərdir burada olsun. Vəli Yezinlə birlikdə, evlatlarımla, gəlinlərimlə birlikdə. Maalesef, inşallah növbəti gözəl günlərimizdə gəlir çatarlar. Biz də ürək dolusu salamlarımızı göndəririk. Qürbətdə olanların da hər birini Allah pənahında saxlasın. Var olsunlar. Həmişə eldən obadan onlara yaxşı sədalar, onlardan bizə yaxşı sədalar gəlmiş olsun. Hüsələr. Musiqi mahnı bizdən, rəqs də sizlərdən. Yanım benim olsa, seni canım.